سلام، هل وقت نص خير؟ استلم بده سيزلنا برابر نكتارين شفتلي مربسة عازر ليا شي باريانت ancak bir her daim bildiğim biçmiş varyant yok çiğ varyantı demeli bu artık çekilmiş kalıdı buna kadar neler ettim şeftalileri yiyoruz süfren üzerine sererik suyu kuruyor suyu kuruduktan sonra et maşından tumlarını çıkarttım Ət maşından çəkdim və 2 kilogram şəftəli alındı. Deməli, tumların çıxır. Necə ki, bişmiş variantda hər meyvənin tumları çıxardandan sonra çəkib ona uyğun pesox tökürüksə, o cür edirik. Ancaq burada bir odur ki, bura heç bir su qalmır tərkibində, nə meyvənin, nə qazanın, nə qaşığın. Hər biri qupquru olmalıdır. Meyvənin özünün tərkibi su olmalı başqa, ancaq ki, əlavə maya olmamalıdır. Deməli, 1 kilogram şəftəliyə, nektarin şəftəli götürdüm, 1 kilogram nektarin şəftəliyə, 1 kilogram 600 gram pisop şəkər götürəcək. Qəhvə şəkər. Və başlayıram bunu qarışdırmağa. İndi bu bir o qədər qəşəng görünmür və dadlı görünməyə bilər. Ancaq bu qışda çox həm təbii olduğuna görə çox aromalı olur. Öz qoxusu, öz ətri, sanki ağzı bağlı qabda daha çox ətirlənir. Yəni bunu ancaq edib dadını bilə bilərsiniz. Qarışdırıram. Bunu gedib-gəlib qarışdırmaq lazımdır ki, tərkibində şəkər qalmasın. Tərkibində pesox qalsa, tökdüyümüz bankanın dibinə çökəcək. Yəni, qıcqırma halında ola bilər. Ona görə yaxşı qarışdırılmalıdır ki, qıcqırma halı baş verməsin və mürəbbənin dibinə çökməsin. Qan başını bu cür boş qoyuruq ki, ora pesox dökək. Çünki qızqırıb qalxa bilər. Sakit ol. Yaxşı. Mürəbbənin başına belə pesox dökürük. Bankanın başına 2 xorək qaşığı, 3 xorək qaşığı pesox dökürük və yayırıq ki, qıcqırmasın. Sonra salfetkanı qapağın altından bağlayırıq. Bu halda bağlayırıq. Çünki salfetka ilə bağlayanda həm qapaq möhkəm bağlanır, həm hava çəkmir, həm də mürəbbənin tərkibində nəm var idisə, o qapağa salfetkaya hopacaq və qıcqırma halı baş verməyəcək. Əslində bu mürəbbələri hazırlayıb qışda dadını biləndən sonra qiymət verəcəksiniz. Həm asan hazırlanır, həm də orqanik. Buyurun. Daim bizim kanalı izləyin ki, siz də maraqlı resepləri biləsiniz. Sağ olun. Sağ olun.